Bozduk. SSD yoxundu. Yer yoxsa yoxdu. Var ama yer yoxdu da. Geri 1 terabaytlıq alın birini. Məndə elə bir dənə SSD 512-lik. Məndə 2 dənə 512-lik. Mən də bu vozluğa vaxt dedim ki 1 terabayt al, mən qulağa asma. Bahaydı. Pul çatmadı. İndirimdə 512-lik idi. Dedim biraz pul yığ, götür. Bax, bax, 512-lik vardı endirimdə, çox qəşəng idi. Ay septim, bir dənə gözəl bir şey deyim. Sən onda kompüteri full yığmamışdın, hissə alırdın. Deyədim, o deyə dedim sanki onsuz da hissə alırsan, mən ki tam almırsan. Xiyar gədə xiyar, mən kompüteri yığmaq səbəb... Hə, şkafın üstündə idi, qərətin elə. 2 həftəyə pul yığacaqdım, elə mə, 2x pul yığacaqdım. 2 həftə deyil, bir aydan çox uydu qalmışdı. Ay kişi, mən kompüter yığmağım elə endirimlərdən başladı da, endirim olmasaydı yığardım kompüter. Elə məncə bu iş səni paylaşarsan ki, bəs... Nə qədər bozduq olduğunu. Başladı məndə də. Məşhur samolyot səhnəsi. Samolyotdayıq yenə, olmasın da səncə. Vertolyotdayıq bu dəfə. Bu belə gec başladı imini hard diskdə olduğuna görə. Yox, hamı da gec başladı. İlk dəfə başlayırıq ona görə. Deməli vəziyyət nədir? Milyarder gəlib bu adaya təsadüfən itib, itkin düşüb. Biz də spetsnaz üzvüyü xüsusi təyinatlı. Bizi göndəriblər ki, milyarderi tapaq. Bu dəfə normal adam deyil elə. Yəni normal adamıq, yox. Amma deyəsən timiyik biz. Yox, yox, spetsnazıqsa yəni yəqin daha belə... Tapancamız olacaq burad. Atletik karakter zat. O birisində yoxsa nəfəs kəsilirdi. İki addım qaçırdı, nəfəs kəsilirdi o birisində. Bax, Kelvin Fishay. Bax, görürsünüz Edward Puffin. 31 həftədir ki tipdir. Bu adları yadda saxlayın. Fishay Kelvin adı. Niyə? Baxaca, biləcəksiniz niyə. Əslində çox da mənası yoxdur. Sorğulama, heç sorğulama Mak. Tamam, sorğulamayacağım. Nə desə hə deyəm başımdır. A, D də var, a. Arvadı da adamın itibdi, qızı da Virginia Pafton. Virginia Pafton, şuala Virginia. Burada Divigenia başlayır. Divigenia başladı bir dənə. Məndə yoxdur. Məndə hər indi başladı, siz söndürün deyəndə. Kompüteri söndürdən sonra. Oha, oha, oha. Oy bilə. Oy bilə. Oy bilə. By the way, kameranı tərpədə bilirsiniz. Bu ki... Bozordu. Çoğ bülə. Tak. Bu da nə pistondur? Sizdə də donur? Yox. Hə, droplar olur arada. Hə, arada olur amma. Ohohooo! Mag nə qırdı? Özdə qıvrım. Come on, grafikləri sıfıra saldım. Granat amıq! Granat var burada. Şıqırma! Tak, bizə də... Şimdi? Mən... Bu Kelvin'di uşaqlar. Bu xiyar görün şey kontuz Kelvin olur. Başı getdi. Qulağına baxın, qulağından qan gəlib kontuz yaldı. Ayda. Yazıq Kelvin. Amma yaxşı bir şey var. Bu Kelvin'ə tapşırıq verə bilirik. Göstəririk Kelvin başa kür gedir onu eləyir. Fikir verin, görsən. Reaksiyası var, başa düşür amma danışa bilmir. Və görsən dəftər açıldı sizdə də. Yox, gözü görürüm, sumka şərəsi gəldi. Hə, açıldı. Hə, göstərirəm ki, follow me, arxamıza, getdik. Çox sağ ol, öpürəm. Səhətim, niyə? Buralarda qalaq, yoxsa? Burad, standart Zephorus siyasəti. Gedirik sahil yanı yerə, yemək olsun, içmək olsun. Çünki soyuqluqda öləcəyik biz. Nəsə də yandıra bilərik. Bunu yandıraq. Yox, Kelvin! Bunu dedim, öz-özünü yandırdı, bax. A, ala. Gəl Kelvin, getdik. Gəl, yaxşı, gəl. Gəl Kelvin, getdik. Yazıq da. Gəl, gəlin, getdik uşaqlar. O, ağac doğrayacaq bizim üçün. Pulsuz fəhlədir. Niyə belə yavaş gəlir? Nə bilim, kontuziya aldı ona görə. Babasil olub. Mənim təyərədən təzə çıxıb ona görə. Qəzadan. Babasil olub. O, nə qəşi sürüşürəm, ama burada düz vikirdək kimi. Bizi dəqiqə görürsünüz uşaqlar. Oh, ilk qurbanımız, dəli öldürdüm. Harada, uşu? O birisində bir imkan verin. 4 FPS blok qoymuşam. Az olsa da, heç olmasa stabildir. Sən öbə, səsləri işdir, həm. Bəlkə öz səsindir, yorulmuşam deyə. Ola bilər. Ya da ki, stabil FPS ala bilməyən Mag'ın səsi, nə biləm. Gözdə, mənim qoyuf hara getdiniz? Bax, mənim qoyuf niyə getdiniz? Sən aborigenlərə şey qoyduq da, qurban qoyduq. Sağ olun, mən öldüm. Niyə?
Çünkü öldüm. Niye? Ben bu öfke ettim. Çünkü düştüm dağdan. Ciddi sen ama. Bak sen bilmiyorsan Forrest'ın klasik asıldı. Ben ölürüm siz mendirin dersin. Forrest'ın klasik. Oyunun ilk 5-10 dakikasında ölmek. Bile bu ancak sen basarsan. Daha bir şey diye bak bütün grafikleri ultra koyuyorum bu dakika. Bu dakika her şeyi ultra koydum. 3 FPS. Evisi desem bak. Komputer part diyor da bu dakika. Yine böyle ses çıkana part. Dala. İkinci kurban. Septemin killisi. İki dala. Bir dala. İki brat iki. Benim naliyetlerimi kisildim. Sağ ol, derlin koy kenara, ben Ceyran öldürdüm. Kill listim arttı. Aborgen, mak. Gözde. Beyler kill listim arttı, indi bir tane daha. Ay bile. Hıyarsın sen. Canlazlar. Gel bile. Zındırız. Nazim kill list. Ala. Ala dayan, aborgen ne? Bu blok ele... Öldüm ala. Biz de bunu doğramak olur. Geldim. Kömeğe gel. Kömeğe çağır da. Çağırıram, kömek. Ala da. Çok dehledim. Geçek. Belki bazı bırak sonra. Deli geldi. Arkası bak. Haydi bunlar ne var re başlayan kimi. Ala bu ne konakperverlikti? Aborgen kapı. Hadi. Aborgen. Meymun. Bu aborgen de değil bu. Abla. Evvel suyuna gelenmirdiler. Davay zorla bunu. Su. Bu magıymış o, bağışta. Buradan su içebilen şeysi. Getdi, hemen meydan aparırım özüm için, maraqlı olsun. Ölmür. Meydan aparırım, cinsini bazada öğrenerek. Getdik. Bence o bize mani olmuyor. Hemen şu şey analiz eləyir onu. Aborgenler aborgen tutup. Uşaqlar, karapkaları kırın, içinde nesələr çıxır. Desən öl. Nesələr çıxır. Ha, aborgenler aborgen tutup. Özel, çok qəribə daha bunlar. Gözler. Bak, gördün bunu? Buna bak, ağaca bağlayıb, bura bak. Gördüm. Çopalı. Valla, qəpik. Ha, mən meydim hanı, mən meyit daşırdım burada. Al, təzəsini götürərik. Gəl, burada birini də öldürdük. Hə, mən meyit, mən imini meyit olmalıdır qızalımda. Bu nədir? Abi, dörd ayaqlı qız var burada. Hanı? Hə, bu, qorxutmayın. Bu Virginia'dır uşaqlar, qorxutmayın. Bu bizim girlfriend ola bilər. Bu bizim girlfriend ola bilər. Bu məni qorxdu. Deməli uşaqlar. Bu nə? Dəli oldum aç. Belə şey var. Bu nədir? Qulaq as. O qız. Kelvin kimi NPC-dir. Yəni sonra sən komandana qoşulub sənə kömək eləyə bilər ya da yanında paltarını zad dəyişə bilirsən. İstədiyin paltar verə bilirsən. O niyə 4 ayaqlıdır? Onun hekayəsini deyim. O mutantdır. O mutantdır. Onun heç bir hekayəsi, yəni var ya hekayəsi, biz bilmirik. O niyə var orada? O kimdir? Amma mən belə təxmin edirəm ki, o kompüterdə gördüyümüz qız var idi. İtmiş milyarderin qızı. Deyəsən odur. Bura gəlir. Hə, ay sal, eynidir. Bunun da adı Virginia'dır, o qızın da adı Virginia'dır və belə çıxır ki, gəlib bura nəsə pox başına gəlib mutant olub. Amma yəni dostlaşa bilirik. O bizə yemək zad gətirəcək. Biz onu onun yanında aqressiv aparmamalıyıq özümüzə. Aparsaq aqressiv. Bizim məqsədimiz o qızı şey eləmək deyil, adını sən de, qaytarmaq. Ay sağ ol. Biz hekayəsini uy bilə bunu buldu. Boss gəldi. Bu. Qəşək. Belinə bir dəfə. Ala qolunu kəssiz bunun. Öl. Bin də kəssiz. Bəyəm bunun qolu çoxalır. Doğru nə bunun? Doğruyun. Gözün burada nə qədəm doğramaq olar meydi. Siz məni vurursunuz, bozduqlar. Ala bunun bağırsağı çölə çıxdı. Ayağını kəssin, başını kəssin bir dən gözləyin. Ha, yanda, mağ, yanda aborigen. Oymuş, mən qəbirəm siz məndir. Yazıqsan, niyə? Aborgen yatdı aşağı. Bu yekən bədənini götürə bildik. Ay bilə, yekə deyər, çox yekədir. Sədim, sən götür. Şey zato başınla futbol oynamaq olur. Meymun. Meymun. Hanı? Bir dənə daha aborgen. Ay bilə. Mən də yıxdı. Mob bir dənə qoydu. Mən də yıxdı. What the fuck? Bilə. Üçümüz də yıxılmışıq. Respawn. Getdik tezdən respawn, çünki bura qayıtmaq var, qaydana çatmayacaq. Bir dəqiqə, nəsə baş verir. Gözlə, ümid edirəm. Yo, elə burdayıq. What the fuck? Bizi tutublar, bu nədir? Oyunun bir şey parçasıymış bu. Yoxsa nə? Ola, aborgenlərə bax, fərqli aborgenlərdir. Fərqli paltarlar. Mak, çön mənə bax, Mak.
Çönəmirəm, ancaq 60 dərəcə çönə bilirəm sağa sola. Burada bir dənə mən Tomda Ton görürəm. Burada Lüt Aborigen var. Başa düşürəm. Mən də Mag görürəm. Mən Tongal görürəm şeylə, Nida ilə. Brat, eni basılı saxlayın. Kəsin özünüzü. Ha, əlimi çıxartdım mən. O, olurmuş. Özümü kəstim. Ço. O, olurmuş. Onlar gedək də buradan ey. Aborigenlər niyə rock'n'roll'a qulaq asır? Bunu öldürə. Oy bilə, buna bax, bunun gözləri yoxdur. Qorxdum ola, niyə qışqırırsan? Səsim yüksək gəlir. Qışqırırsan axı sən. Buna bax. Gözləri yoxdur. Bu nəsə qəribə aborigendir. Uşaqlar, karofkaları qırın. Karofkaların içindən də nələr çıxır. Ah! Bədəninə doladım. Cəhənnəm ol, cəhənnəm ol, cəhənnəm ol. Uşaqlar, ətini götürdüm bu ağa aborigeni. Uşaqlar, qaçırıq. Çoxalırlar uşaqlar, çoxalırlar, qaçırıq. Mən qaçsın, mən qaçsın, mən qaçsın. Uşaqlar, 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 mən də qaçdım. Sahilə. Çaya gedirik. Çay deyirəm, pul sahilə. Sahilə, sahilə, sahilə. Məncə də ay bilə amma. Çay bilən keçək. Aa, biz burdayıq. Yoxsa yox. Biz burda dedik. Yox, o mənə demirəm. Biz burdayıq. The Last of Us Azərbaycan dilinə tərcümə elə bir dənə. Sonuncu da. Sonuncu. Sonuncu qala, axıra qalan. Kelvinlə narahatam, görün gəlir. Kelvin tam burda. Bu deməkdir ki, keçən dəfəki gecə adalarımız da var da burada. Adaları qura bilərik. Yəqin. Yəqin. Var, var. Bakıda adalar tapaq da onda. Ay da, buna bax. Sən də niyə qırsan? Nazim də niyə qırdın ya? Oradan. Hamımız niyə qırıq? Qəlbdə hamımız niyə qırıq? Yandın, yandın bak, yandın. Görürəm, hiss eləyirəm, hiss eləyirəm. Qaldıraq, söyləyəcəm, qaldıraq. Uşaqlar, ət qoyuram, bişsin. Yersiz. Aborgen əti deyil, deyil mi deyirəm bu? Bilmirəm, Burad. Biri aborgen ətidir, ikisi heyvan əti. Kevin bizə ev qurur, yoxsa sənsən bizdə? Mən qururam. Ətin biri qaldı, ətin biri qaldı, kim yemədi? Kim yemədi? Oha! Necə realistik eləyiblər tent qurmağı? Qırılmır, şükür. Elə biz ki, bu nədir? Qırıldı. Ama dur, düş üstündən, Mag, düş üstündən. Düş üstündən. Fizikaya bax, tentin üstünə çıxanda qırılır, təzdən qoşmalısan. Yaşı. Mag, bir də çıxma, gördün? Kelvin, amıq. Amıq. Take ay, su lazımdır, şualar. Clear. Hə, clear, take a break, build, get sticks, logs. Logs. Logs and drop here. Всё, uşaqlar, Kelvinə heç kimə heç nə deməsin. Kelvin getdi işləməyə. Bu arada artıq bu Kelvin deyil, artıq bu şeydir. David. Bundan sonra. Dəyişdin adını. Yes, David. Dəyişə bilirsən? Aa, amıq. Aa, yox, durma. Onun adını yolluq qoya bilərsən. Aa, mənim domuzu qaçır, qaçma. Ala, ayağını soxdu xırtdəyimə, öldüm. Qaçma, qaçma, domuzu qaçma. Sən öl, prosta çöndün, təpik qoydu mənə. Üzü qızıldan. Nə çox qəribə deyə geyimləri. Ala. Aa, bunun götünə bax. Gəldim, gəldim, gəldim. Mak, sən onu apar, qoy məni qaldırsın. Mən yalvarıram, bilmə, mən heç bu qədər oyunda qorxmurdum. Atlasda qorxmurdum, bu xiyardan niyə qorxuram? Granatımız var, gözün granat çıxardıram. Yox, nə granat, ev. Gözün granat çıxardıram. Ev. Mənim evimi qırsan olur. Gözlə, Tomdato. Gözlə, gözlə, tərpətmə, tərpətmə, tərpətmə onu. Qəşşək. Ala. Pəcəvəsəli. Ay girişin, girişin. Biz burada həmişəlik qalmayacağıq axı. Ay kişi, bu indi ilk bölümdür də. Təbii ki biz babaşa qədər hazırlıq eləyirik də. Oyunda iki yerə bölür. Babaşa qədər ki hazırlıq. Su lazımdır. Septim bizə su lazımdır. Biz babaşa qədər sizə, babaşdan sonrakisə. Septim bizə su lazımdır. Septim bizə su lazımdır. Hədi tiş yelim içirsən amma su lazımdır. Nağarım indi burada mən. Nəsa onu razıyam bu dəqiqə gəlmişəm. Babaşın yeri dikindi belə, nəsə mənas bir zərfdə eləsin belə. Evi təkcə mən tikirəm bu arada. Mən ağac atıram da maqaşa. Mən yemək tapmağın yolu axtarıram. Sən ürəksin, bu mənim özü bildikmə deyirəm. Ay kişi, mən ət yığıram da, bizə quş əti yığıram da, axşam toyoq kababı var. Qaşa zor. Şeyləsin. Kelvin. Aa, qonaqlarımız var uşaqlar, ətin içinə qonaq gəlib. Göstər. Uzaqda bax, o okey yana. Gördüm. Ay düz deyil, cığana bir şey deyil, cıvız bir şeydir. Başını qopardaq, digər aborigenləri qorxudaq ondan. Gəlin yandıraq bunun sümüyünü zadı götürək də. O aborigen tullandı. Ay bilə, havada salto vurdu sən. Davay apar yandırmağa. Bir də var, kimdir o? Ay yox.
O Kelvin'di, yazık Kelvin'i şeylemiş. Aa, burada Leaf Armor da var bu arada. Uşaklar, Leaf Armor kurmak olur. Neyini yazsan Leaf Armor? Twerk el yazsan gelen aborgenin kabağında. Belki Gorya ne kadar. Senden bu zarfatı gözlüyordum. Hakikaten tam ben yerinde, ideal. Gözüküyorum, craft iledim. Salam melek. Otunaza da bak. Tam dataya bak. Kaşay. Öldür bula. Siz de yıkılanı vurmazlar. Ya kovmazlar. Yapardık ya. Aa, beden su. Tam dataya, mene bak, mene bak. He, arda sen kör, he. Burad, çoğaltmağın yolunu taptık. Gel bura, mak, gel bura, bak taptık. Mak, gel bura. Gel bura, mən 3 deyəndə ikimiz də bədənini qaldırmağa çalışırıq. 1, 2, 3. Yox, təzdən. 1, 2, 3. Yox. Yox oldu. Mən işinəmədim. Yox oldu. Atdı öz bir şey. Ayda. Ay bilə, verdiyi kim də aldı. Çoxalaq dedik, bədən itdi. Baxlar, mənim qrantlarım yoxa çıxdı. Mən də açdım, yoxdum. Mən də öpürəm. Verdi. Uşa. Verdi, öpürəm. Çox rahatdır burada vermək türkün məsələ. Şuala burada musiqi qoyurlar, diskoteka. Musiqi var ha burada. Aa, burada ölüb. Aa, bizim dostumuz o birisi. Tapdıq adamı. Vsə, şuala missiyanı qutardıq, getdik. Nəsə bu, yemək var idi, yemək yedik. Kakraz yeməyimiz var. Sad musiqi yazdı. Sad musiqi qoydum bir dənə. Uşaqlar, musiqi bir kənara, qazanın içində sümüklər var, fikir verin. Mən dostumuzun saatını fırlattım dostumuzun. O, çantanın içindəki meşlər diyor. Mən də yeməyini. Mən Kelvinin fikirləri maraqlıdır bu haqda. Buyurun. Kelvinin fikirləri oldu ki, gedib odun daşıyın. Onun özünə bax. Aa, oturdu. Bu niyə oturdu? Aa, uşaqlar, bunu qırın içindən şey götürün. Magnetofonu qırıb içindən şey götürmək olurmuş, plata. Keçən oyundakı kimi. İndi gördüm bunu mən. Tak, daşın içində qalan konteyner var və onu loot edəyəm. Uşaqlar, burada granat var idi qabın içində. Gördünüz, götürdünüz. O, çox. Atışmağa tapdım, pisə. Təmiz. Harda? Ede bu öldürürəm. Uşaqlar, burada oyunda ustriçi giyə bilərik. Ustriçilər, gəlin bura, mənim yanıma. Mənim yanıma gəlin. Atışmağımı kəsdim. Aa, çıpağın yumurtasını da yiyə bilərik. Çıpağın yumurtladınca isti-isti yeyirəm yumurtalarını. Özdə belə elə. Ay bilə, balaca çıpağa balası. Bak, ay buna bax, ya Allah, ay bilə anasını öldürmək altına girir çünki. Ay uşaq, burada mən üstü yiyirəm. Ay buna bax. Siz biriniz buraya gəlin. Mənim ustriçana buna bax, çıpağa balası. Ustriçi daha zordu. Ana. Daşın altına girdi, anasını öldürdüm ki altına girməsin. On şeyini götür, qabığını götür. Nə, acımasızıq, balasının yanında anasını öldürdük. Deyirik bəlkə qabığını götürsə özü görünər də. Aptana baba küncdə görsən balaca. Diqqətlə, burada yumurtaları görürsünüz qabığını. Hə. Və onları mən yemişəm. O, balıq. Bax, balıq. Balıq görməmişdim. Bu balıq. Balıq. Oyster. Hə, oyster. Basılı saxla görünə var. Hə, oyster. Hə. Aa, bıçaqla açır özdə. Çantadan. Çantaya da yığa bilirsən. Müəllimlər, adam tapdım, ölmüş adam tapdım. Oha, gəldim. Getdi oraya. GPS locator tapdım. Bu deyəsən, M-i basanda nəsə şey olur. Aaa, yaşay. Septimin götünə girdim. Aa, burada kimsə xilas olmağa çalışıbmış, dözə bilməyib ölüb. Aha, diş şotkası falan. Aa, öldürüblər. Öldürüblər GPS. Aa, köpək balığı var. Ayda. Altımızda köpək balığı var. Tapansa götürdün. Çəkilin uşaqlar, please çəkilin, please çəkilin. Uşaqlar, altımızda köpək balığı var. Sən öl. Yəni, nə təb burda çıxarın deyə. Tapansa ilə bilə, hanı tapansa? Pistolumuz var, siz tapansa götürmədiniz. Bu ələmdəki nida işarəsi, bunu neyin edik? Sakilik bas ona. Aa, kulanı öldürəcəm gözdə... Nə üçündür bu? Tutuz temanı yoxsa? O yəqin yerini şeyləyirsən, eysən, bildirirsən ki... İmkan verin dən, amıx, imkan verin tərpənəkdən, ha? Qoy akulanı öldürüm. Akulanı düz qağıymış, hə, tapancağını gördü, qaçdı. Oya, köpək balığı düz içindən keçdim. Zordu da, burad, köpək balığın içində olmuş ilk adamsan. Şərqdə ilk köpək balığın içində girən adam. Bu arada... Yaxşı dəyərləndirəcək.
Uşaqlar pox, a pox demiş. Şişqalar imiş. Mən niyə uşaqlar qışqırıb pox deyə bir info versəm? Burad, burada tabut var və meyid var. Gəldim. Meyid çoxdanın meyididir. Gözlüyüm. Və ördəklər var, ət. Oo, nə babot? Yadında da ördəklər o birisi oyunda var idi. Heç nə eləyə bilmədim. Uşaqlar məni burada aborgin öldürəcək sizə görə. Əyib yox, nə olacaq ki? Abi bir tane söz deyim de şahlar. Ben bir siz ne istiyorum? Mag. Bir sen ben ne istiyorum? Katana. Ay bile. Ben de onu diyeceğim bu arada ki katana olacak bu oyunda. Ben çattım oraya. Gözde bırak. Gözde de kabağı kaçmayın. Gözde. Öyle buradayım ben önce. Kaçmak teması da buradayım. Benzim gel. Geldim. Burada burada xaç var. Kimse ölüb. Şahlar lapatka da lazım diye bize təsadüfən. Tamam tutam. Bu əməli başta cüldür. Sanki neyse kazmalıyıq. Gözdə. Çünki orada xası var. Biz yeri dəyişdi. Sizdə var? Uşaqlar, bəlkə qranat atax bura bir dənə. Yes, C4. Yoxla bir dənə. Gözdə C4 düzəldə bilirəm. Heç heç qazmaq olmur. C4 da. Düzəldə bilirəm. Gözləyim bir dənə C4 düzəldim. O, tek armor var burada uşaqlar. Qəpişi. Sizdən bir şey soruşmaq istəyirəm. Sizdə adam anqırır. Arxanda mag. Şahlar, meymundur bəlkə deyəsən. Hə, meymundur. Şahlar, şahlar, gedək sahilə. Sahilə çox yaxınıq. Meymunu bir dənə headshot öldü. Qəşəng. Getdik sahilə arxamca. Hə, yadıma düşdü uşaqlar. Sizdə bu təzə crafting üçün şeylər, molotov falan. Onlara hardan şey elədiniz? Məndə açılmıyor onlar. Ay, 4 dənə meymun var ağımızda. Gözdə, bomba atıram. Nə bombası? Mənəm burada. Ey, cəhənnəm ol. Gözdə, qaç, mag, qaç. Fixer. Kelvin qaçdı getdi. Kelvin ikinci dəfə kontuziya oldu. Nəysə, heç nə olmadı. Mən özüm də oldum. Əvvəl o qazmağa yer. Bax görürsüz buradır. Bax qazmağa yer var. Görürsüz lapatkamız yoxdur. Çox yumuşdur. Da, lapatka lazımdır. Lapatka gedək mağaraya götürək qaydası. Kelvin bəlkə lapatka şey deyil, garantiya deyil ki, orada mağaradadır. Gözlə bir dənə, qoyum daşla nəyisə düzəltmək olur. Bura hey. İnsanlar məskunlaşmağa gəlib, bir aborgenlər yenə poxa-poxa qatıb mutantlarla bir yerdə. Bunu hardan bilmək olur? Əvvəl oyunda xəritədə yollar yox idi. İndi fikir verin, xəritədə yollar çəkilib. Kiçik bir dənə. Hə, sən deyirsən şey olub, sonradan olub bu. Bu birinci oyundan sonra. Birinci oyundan 15 il keçib Nazim üstündən minimum. Nəyə görə deyirəm? Bizim baş qəhrəman var, mən oynadığım, sən oynadığın, nəysə də baş qəhrəman. Timi. Nigger Timi, ha? Şey, o birinci oyunda uşaq, oradakı uşaqdır bu. Ay, sağ ol. Çünki hardan bilirsən onu? Birinci oyun axıra qədər bitirmisənsə, orada məqam var title-lardan sonra, yaxşı sonluqda. Sən Timmy qolunu qaldırır, orada qolunda tatu var. Hə, tatu var qolunda. Fight nə bilim nə? Demons, ay, sağ ol. İndi şey də göndərmə elədilər, onu da göstərdilər ki, Timmy açdı qolunu göstərdi ki, budur. Tak yataq uşaqlar. Batareyka. Bula, bu nə dala yeriyən produkt mağazası. Yeriyən oba mağazin oldu. Oba market. Çalan kutu var, özdə qəribə-qəribə şeylər var. Kanoya zat var, nə maçı. Məndə də qalmadı. Disk, paper, paper target. Şuna gözləyin, mənə gözləyin please. Məndə məsəl getdi zey. Enerji bar, camouflage suit. Qəşəng. Dön görüm. Oo, sən nəsə qəşəng şey götürdün. Bu arada mağ məndə vodka bottle var, dolu. Hardansa götürmüşəm bayaq. Sən demə Nazim, gələndən vodka ilə gəlib bir iş. Üstündə vodka ilə gəzəm bir saat. Evə gedirik də onda. Gedək evə, save edin. Bir dəqiqə gözləyin, please. Energy mix düzəltmək olur. Aaa. Çiçəklərdən enerji... O birinci oyundakı kim, eləmi çiçəklərdən? Evimiz belə getməliyik deyəsən. Məncə yox. Məncə yox. Ev işarəsi orada da axı. Harda? Sarda görsün ev işarəsini. Ev işarəsi görmür amma məndə də. O mağara işarəsi. Ev deyil o. Hə, mağara deyə ki. Bəlkə burada ev tikək. Bax buradan getməliyik. Bax mən getdim. Gəl, mən burada tikək. Mən baxdığım yerə getməliyik çünki orada yanıb sönür. Ziblə qalsın. Hələ heç nə düzəldə bilməmişəm də bu oyunda.